Şəhid Sübhan Abdurrahmanın anası Mehriban Abdurrahmanova ona hədiyyə edilən torpaq sahəsində tikintisini apardığı evin Sabunçu rayon icra başçısı Adil Vəliyevin göstərişi ilə dağıdıldığını deyir. Sözü gedən icra başçısı məsələyə münasibət bildirib. Stat. Şəhid anası Mehriban Abdurrahmanova hansısa dələduzun toruna düşüb. Həmin tikili Amil Əliyev adlı bir şəxsindir. Kim istəsə gəlib baxa bilər. O köhnə yarımçıq tikili olub, bizim tərəfimizdən inşası dayandırılıb. Özü də şəhid ailəsi adından istifadə edərək orada ev yox, qeyri yaşayış sahəsi obyekt tikmək istəyirlər. Məlumata görə tikintiyə icazə almaqdan ötürü şəhid anasına 1000 manat pul verib. Ümumiyyətlə, o xanım indiyə kimi bir neçə nəfərə himayədarlıq edib qanunsuz tikintilərə icazə almaq istəyib. Cənab Prezidentin tapşırığı ilə bütün şəhid ailələrinə yüksək səviyyədə xidmət göstərilir. Həmin xanımın dedikləri və əməlləri isə məndə çox böyük təəssüf hissi yaratdı. Mən onu bir neçə dəfə qəbul etmişəm. İzah etmişəm ki, həmin ərazi kənd təsərrüfat təyinatlıdır və Abşeron rayonunun tabeliyindədir. Mənim ora tikintiyə icazə vermək ixtiyarım yoxdur. Bildirmişəm ki, torpağın sənədlərini düzəltsin. Əgər doğrudan da özünə məxsus torpaq olsa, ona nəinki icazə verəcəm, hətta tikintisinə də kömək edəcəm. Lakin təəssüf ki, mənim sözümə baxmayıb tikintiyə başlayıb, ərazidə tikintiyə mane olmağa çalışan əməkdaşımızı təhqir edib, həyat yoldaşı ilə birlikdə onu döyüblər. Mən qanunsuz işlərə necə göz yuma bilərəm? Əgər kimsə dövlətin qayğısından, şəhid ailəsi statusundan sui-istifadə edirsə, hansısa dələduza qanunsuzluq etmək istəyən şəxsə himayədarlıq edirsə, biz ona göz yuma bilmərik. Bütün şəhid ailələri bizim başımızın tacıdır. Cənab Prezident onlara hər cür qayğı göstərir. Bizə də tapşırıb ki, onlara yüksək səviyyədə diqqət göstərək, hər hansı bir çətinlik çəkmələrinə imkan verməyək. Əbdürrəhmanovaya Ramana qəsəbəsində ev verilib, ona yardımlar edilib. Ümumiyyətlə, bizim rayonda şəhid ailələrinə 400-dən çox mənzil ev verilib. Hər bir ailə ilə şəxsən özüm maraqlanıram. Əbdürrəhmanovanın etdikləri şəhid ailəsi adına yaraşmayan addımlardır. Statın sonu. Adil Vəliyevin verdiyi açıqlamadan sonra kanalımıza yenidən müsahibə verən şəhid anası icra başçısının səsləndirdiyi fikirlərin yanlış olduğunu bildirib. Təfərrüatlar video reportajda. Ana heç kimdən, heç kim anaya, heç kim anaya bir qəpik pul verməyib. Heç kim Adil böhtan atır. Adil böhtan atır. O heç bir qəpik, heç kim mənə bir qəpik pul verməyib. Bu torpağı mənə pay veriblər. Bu torpağı mənə pay veriblər. Pay veriblər bu torpağı mənə. Heç kim mənə bir qəpik pul verməyib. Adil böyük bir səhvə yol verib, bir şəhid anasına iftira atıb. Şər atıb şəhid anasına. Şərəf və layiqətinə toxunub. Adil, məhkəməli bir insandır. Çünki orada elə bir şey yoxdur. Bir şəhid anasına şər atıb. Çox ayıb olsun ona ki, gücü gör nəyə çatdı. Şəhid anasına şər atmağa çatdı. Heç kim gəlib bir anaya heç nə deməyib. Ananı skoru çağırmışıq. Skoru gəlib, kimlərsə bilmədim, elə burada yolda keçənlər idi. Anaya skoru çağırdılar, məni Sabunçuya skoruya apardılar. Çox pis vəziyyətdə idi, qolum, qıçım hamısı. Tərpənə bilmirdim, çox pis vəziyyətdə idim. Heç kim də maraqlanmadı. Heç kim maraqlanmadı. Şəhid anasını xəsarət getirdilər. Heç kim də maraqlanmadı ki, şəhid anası necə oldu, nətər oldu. Heç kim maraqlanmadı. Heç kim. Ümumiyyətlə, Adil Vəliyev müavinlərindən sizinlə əlaqə saxlamağa cəhd etdi. Heç kim gəlib maraqlanmadı. Adil Vəliyevin müavinləri gəlib burada çəkiliş, hansısa televiziyadan çəkilişlər gətirib, gizlin-gizlin çəkilişlər elədilər, getdilər.